Bestrik bu yaxınlarda körpəsi Debranı evində dünyaya gətirib. İlk dəfə ana olan bu qadın belə bir qərara bacısının xəstəxanadakı doğuşundan sonra gəlib. To see the baby sort of taken away from her right away and placed. Mən gördüm ki, uşaq doğulan kimi anasından ayırıb başqa yerə apardılar. O tək başına ağlayırdı. Mən öz uşağımı dünyaya ilk gəlişində belə görmək istəmirdim. My child. So, just in general, how are things going? Pretty well. Drake və onun həyat yoldaşı Derek bütün hamiləlik boyu izlənməsi və doğuşu üçün 1996-cı ildən bu işlə məşğul olan təhsilli mamaça Mary Breen Rotman'ı seçib. O mənə pozisiyamı dəyişməyi söyləyir, belimi masaj edirdi. Əsas da o idi ki, o daim yanımda idi. O uşaq doğulduğu an onu mənim sinəmin üstünə qoydu. Mən uşağımı ilk dəfə salamlaya bildim. Bu, yeni bir həyata start idi. Drake ABŞ-da qadın professional akuşerlərdənsə, ara mamaçalarının xidmətlərindən istifadə edən çox az qadınlardan biridir. Bir çox ölkədə uşaq ölümü halları buradan daha artıqdır. Əksər ölkələrdə doğuş mamaçalar vasitəsilə yerinə yetirilir. Everyone starts with a midwife and they only move to a more specialized form of care if it's indicated by their personal health. Mamaçaların xidmətindən istifadənin təhlükəsizliyi əsassızdır. Bu, Boston Universitetinin səhiyyə elmləri üzrə professoru Eugene Declergin fikridir. Dəlillər göstərir ki, mamaçaların iştirak etdikləri inteqrasiyalaşdırılmış sistemdə analara ilk yardım peşəkarların göstərdiyi yardım səviyyəsində olur. Professor deyir ki, kooperativ yanaşma təhlükəsizliyi təmin edə bilər. Uzun müddətdə bunun təsiri olacaq ki, yalnız ekstremal hallarda peşəkar tipi müdaxiləyə ehtiyac yaranacaq. Beth Drake isə qadınlara uşaqları və özləri üçün ən yaxşı seçim etmək üçün doğuş variantlarını nəzərdən keçirməyi məsləhət görür. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi.